Arşıma al göster, bir bir yine sal göster. Arşıma al çımal göster, bir bir yine sal göster. Göster göster her ne var, kızlar bezenme ister. Göster göster her ne var, kızlar bezenme ister. Ah ne güzel parçadır güllerde gonçadır. Koy bezeyi fonçadır, fonça fonça. Ah ne güzel parçadır güllerde gonçadır. Koy bezeyi fonçadır, fonça fonça. Ondan bir pankarlık diktirseydim, oynardım ben doyunca doyunca. Ondan bir pankarlık diktirseydim, oynardım ben doyunca doyunca. Arşımal çımal göster, bir bir yere sal göster. Arşımal çımal göster, bir bir yere sal göster. Göster göster her ne var, kızlar bezenme ister. Göster göster her ne var, kızlar bezenme ister. Ah ne güzel parçadır güllerde gonçadır. Koy bezeyi fonçadır, fonça fonça. Ah ne güzel parçadır güllerde gonçadır. Koy bezeyi fonçadır, fonça fonça. Ondan bir pankarlık diktirseydim, oynardım ben doyunca doyunca. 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 Ay teşekkür ederim. Çok sağ olun güzel ballar. Rengleri de güzeldi giyimlerinin. Ve elbette ki bu rüya Rəqs ansamblının balaca rəqqasələriydi ki, çox sağ olun, təşəkkür edirəm bir daha. Vəli studiyamızı istəyərdim, dəvət edim Röya Rəqs ansamblının rəhbərini, rəqqasə və elbette ki, profesional xoreograf Röya Əliyevanı. Buyurun Röya xanım, bəli, buyurun. Hoş geldiniz. Axşamınız xeyirli olsun, dəyərli Kama xanım. Çox sağ olun. Sənətkarlarımıza salam edirəm. İnşallah verişimiz uğurlu və axarlı olsun. Təşəkkür edirəm əzizim. Buyurun əyləşin. Buyurun əyləşin və biz öz verilişimizə başlayırıq artıq. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Sizə bu axşam xoş istirahət arzulayıram. Elə bax, bu diləyimizlə də verilişimizə başlayaq. Gözəl qonaqlarımızla birlikdə. Və qonaqlarımızı da elə sizə təqdim etmək istəyərdim. Ustad sənətkar, dəyərli şəxsiyyət, müğənni Azad Zamanovdur ki, Azad mənim, xoş gəlmişsiniz. Xoş günüzə gələk, sağ olun. Çox sağ olun ki, sizin gözəl verilişə mənə də dəvət eləmişsiniz. Təşəkkür edirik ki, dəvətimizi də qəbul edib gəlmişsiniz. Mütləq, dəvət olunan yerə gedərlər. Çox sağ olun. Xalq Ulduzu layihəsi ilə hər kəsin sevilməsinə çevrilən müğənni Kəmalə Vahabzadədir. Kəmalə xanımı görmək mənə də çox xoş oldu. Çünki illər öncə onunla elə qonşu kanalda qonaq olmuşdu, görüşmüşdü və neçə il sonra sizi gördüm. Çox xoş oldu, xoş gəlmişsiniz Kəmalə xanım. Çox sağ olun Kəmalə xanım, minnətdaram dəvət etdiyiniz üçün. Mən də qonaqlarımıza salamlayıram, bizi izləyən izləyicilərimizdə salamlayıram. Və sizə də verilişinizdə uzun ömürlü olsun inşallah. Uğurlar arzulayıram. Çox sağ ol əzizim, çox sağ olun. Və Globus xaricdə təhsil şirkətinin rəhbəri Anar Kazım da bugün bizim studiyamızdadır. Anar, axşamınız xeyir olsun, xoş gördük sizi. Çox sağ olun, mən də bizi izləmədən tamışlaçılar və qonaqlarımızı salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Elə söhbətimizi Azad bəy sizinlə başlamaq istəyərdim. Sizi xoş oldu elə bugün bizim efirimizdə görmək. Və deyim ki, bir müddət idi ki, siz efirlərdən uzaq düşmüşdünüz. Sizi uzaqlaşdıran nə oldu? Yox, elə bir şey olmadı. Bəli, mən işimi dəyişdim zamanında. Əvvəl incəsənətin üstündə işləyirdim, müəllim işləyirdim. 90-cı illərdə də o məlum məsələlərlə, hadisələrlə əlaqədar işimi dəyişdim. Şükür Allaha gəlmişəm. Yenidən qayıtdım bura. İkisini bir yerdə yəni idarə etmək çətin deyil. Xeyr, yox. Bu... Oxumaq işi elədi ki, mən müğənni bir balaca çox istəmirəm müğənni sözünü, xoşum gəlmir ümumiyyətlə, oxuyan desək daha yaxşıdır. Oxumaq elədi ki, bizim xalq ümumiyyətlə istedadlı xalqdır. Hər evdə dirsən, musiqiçi də var, oxuyan da var, amma
baxırsan ki, herkes gelip televizyada oxumamalıdır ki. İndi evde de olur ki, yani bu sənət bir balaca keşmekeşli sənətdir. Kemali xanım, mən belə bilmişəm, ama deyəsən elə düz eləmişəm. Zamanında uzaqlaşdım. Kənara çekilmək lazımdır. Hə, indi Allaha şükür artık bu yaşa dolmuşam. Bir balaca istirahat edirəm elə bir. Hə, istirahat edirsiniz. Ve öz sənətinizden de zövq alırsınız. Bəli, belə bəli, bəli. Baxmayaraq ki, profesional sənətkaram. Ama ben özümü heç vaxt yani oxuyan, müğənni hesab eləməmişəm. Ama bir həvəskar kimi. Yani belə. Laf yaxşı, söhbətimiz devam etdirəcəm. Kemalə xanım, əzizim, siz de xalq, o məşhur, belə deyək, müsabiqədən tanıdı xalq ulduzum. İstərdim ki, biraz o illərə qayıdaq. Necə qərar verdiniz ki, o müsabiqədə iştirak edəsiniz? Yeri gəlmişkən, bu arada da mən ilk dəfə bildim ki, siz o müsabiqədə iştirak etmişsiniz. Mən sizi axırı başqa yerdən tanıdığım üçün heç bilmirdim bunu. Bu da mənim üçün bir yenilik oldu. Kemalə xanım, biz qeyri kanallarda, mən sizin qonağınız olmuşdum verilişinizdə. Ancaq ondan qabaq illər öncə, ardasa 2008-ci illərə təsadüf eləyər ki, mən xalq ulusu 2 müsabiqəsinin laureatı olmuşam. Düşündüm ki, yani həm bilirsiniz, yaş nisbətən gəncliyi sevir bu sənət. İllər öncə olduğuna görə məndə fürsət də var idi ki, müsabiqə yayımlanırdı qonşu kanalda, qardaş kanalda. Fikirləşdim ki, bir özümü sınaya bilərəm istedadıma rəğmən, həm də bilirdim ki, inşallah məndə alınacaq. Şükürlər olsun, çox uğurla da nəticələndi. Yəni mən qatıldım müsabiqəyə, 16-lığa düşdüm. Bilirsiniz ki, orada doğrudan da uşaq çox idi. O qədər gələn, müraciət edən gənc kadrlar var idi. Ancaq buna rəğmən çox da gözəl alındı, gözəl oldu. Böyük uğurlar mənə gətirdi xalq ulusu müsabiqəsi. Ondan sonra mən Allah can sağ versin Ağa Cəbrail müəllimə və Arif Qaziyevə Allah rəhmət eləsin. Amin. Bilirsiniz ki, onun dəvəti ilə Bakı Dövlət Muğam Teatrına mən dəvət aldım. Şükürlər olsun. O da mənim ömrümdə tarixi yazılan günlərdən, illərdən biri oldu. Hərdən xatırlayıram, deyirəm, nə yaxşı ki, mənim yolum Muğam Teatrından düşüb. 10 ilə yaxın mən Muğam Teatrında çalışdım. Respublikadan kənarda ölkəmizi təmsil elədik. Muğamlarımız, 7 muğamımızı təmsil edik, gecələr oldu. Bizdə bir çox şəxsiyyətli insanlarımızın, dahi insanlarımızın, xanəndələrimizin dünyasını dəyişən, hətta həyatda canlı olan əfsanəvi sənətkarlarımız var, onların gecələrini keçirdirdi Arif müəllim. Sağ olsun ki, bilirsiniz, siz özünüz də məlumatlısınız. Yəni, inanın ki, o mənim ömrümdə, o 10 il həqiqətən də çox mənə uğur gətirən illərdən oldu. O qədər mən məmnunam ki, artıq o illər geridə qoysaq da, nə yaxşı ki, yolum mənim oralardan düşüb, nə yaxşı xalq ulusundan düşüb, nə yaxşı ki, mən özüm, bilirsiniz, bu sənət biraz da tənbəlliyi sevmir. Baxmayaraq ki, onda aktiv idim, indi nisbətən tənbələm. Hissələndim. Bayaq da biz efirdən kənar fasilə zamanı danışırdıq. Həqiqətən də bu sənət aktivliyi sevir. İstər aparıcı, İstər rəqqasə, istər xanəndə, istər hansı janrda oxuyursan oxu, istər hətta televiziyada işləyən adamlara da aid. Aktiv olacaqsansa, sənin üzvə hər bir qapı açıqdır. Tənbəl oldunsa, heç kim sənin gəlb qapı budur, demir ki, ay falan kəs, dur gəl efirə. Dur gəl, mahnı al oxu, neynə. Yəni, mən doğrudan da xalq ulduzuna çıxmaqda böyük uğurlar qazandım. Böyük, yəni, tanındım, tanınmış sima olaraq. Sadəcə fasilələr verə bilərəm illər öncə, həm də bilirsiniz biz, mən xanəndəyəm, sırf muğam, milli ruhda oxuyuruq, yəni belə götürəndə şükürlər olsun ki, bizə həmişə tələbat var. Şükür, onu da deyim ki, Kemalə xanım, siz aktiv ulduz olmadınız, biz özümüz sizi axtardıq, bizə çox xoş idi ki, sizi burada görmək, ona görə də özümüz elə mən inanın ki, buna görə çox məmnunam sizə bu xeyirli axşamlar verilişinin layihəsinin layihə rəhbərlərinə, burada əmək keçən tüm insanlara, operator qardaşlarımıza, yəni sıfırdan əmək keçən, içi siz qarışıq insanların hər birinə mən dərin təşəkkürümü bildirirəm. Allah ilk növbədə can sağlığı versin sizə ki, həmişə ayaqda olasınız, qurasınız, yaradasınız, yaşayasınız. Çox sağ olun. Bizlər də sizin həmişə
yanınızdayıq, qulluğunuzdayıq öz sahəmizdə. Çox sağ olun. Qulluq sahibi olasınız. Çox sağ olun. Bax, Röyə, görürsün necə məmnundur da. Kəmalə xanım çox məmnundur. Bəs siz necə? Yəni, məmnunsunuzmu öz sahənizdən? Biz siz... Belə deyədim Kamal xanım, ümumiyyətlə bu sənət həqiqətən də hər şeydən öncə birinci sevgi yəni istəyir və böyük əmək, səbir. Bu il mənim deyim ki 30-cu ilim tamam olur ki səhnədə fəaliyyət göstərəm, özə personal sənətdə. Bəli, heç də baxıb demək olmaz ki, artıq 30 ildir bu sahədəsiniz. Bəli, sənət elə bir aləmdir ki, insanı daima cavan saxlayır, ruh hal, bir şey ki, insan daima musiqinə məşğuldur, hərəkətdə olan insan əlbəttə ki, biz bu sənət gözəlliklər aləmidir. Gözəlliklə məşğul olan insan məncə yəni hər zaman cavan qalır, istərsəmiz insanın zahir görünüşə təsir göstərir. Onu deyim ki, bu 30 ildə belə 30 il deyirəm insan belə asandır, amma həqiqətən insan arxaya baxanda, yəni 30 il, yəni bəli, böyük zəhmət var, böyük qastrollarımız bayaqları xanım dediyi kimi, yəni belə deyim də, bu sənət həqiqətən də ya doğrudan tənbəlliyi qətiyyən sevməyən sənət, sən daim öz üzərində çalışmalısan. Bir də bir şey deyim ki, Kamal xanım, əgər bu istedadı Allah təala sənə veribsə, çünki bu elə bir şeydir ki, hər adama yəni verilmir. Musiqi duyma olsun, gözəlliyi görmək, yəni bu hər insana verilmir. Məncə Allahın verdiyi istedadı insan tamaşaçı onu ötürməlidir. Yəni çatdırmalı, tənbəllik etmək olmaz. Mən də bundan səslənirəm ki, həqiqətən kimin istedadı varsa, doğrudan yəni bunu xalqa yəni nümayiş etdirməlidir məncə. Çünki bu bizim mədəniyyətimizdə rəqs, yəni fərqi yoxdur. Ümumiyyətlə inci sənət aləmində söhbət gedir ki, bilirsiniz ki, Kamal xanım, hər bir xalq öz mədəniyyəti ilə dünyada tanınır. Bizim də maşallah rəqsimiz olsun, muğamımız olsun. Bilirsiniz ki, əsrlərlə yəni bəli, fərqlidir, gözəldir. Xan istər xanımlarımız olsun, istər beylərimiz olsun. Yəni həqiqətən ən gözəl adət-ənənələr deyərdim ki, bizim elə öz millətimizdədir. Bunu da qoruyub saxlamaq lazımdır və yaşatmaq lazımdır. Mən belə düşünürəm. Tamamilə razıyam əlbəttə ki. Və Globus xaricdə təhsil şirkətinin rəhbəri Anar buradadır ki, Anar, bizim verilişimizə hər zaman yeni qoşulan tamaşaçılarımız olur. Ona görə də düşünürəm ki, özümə bunu borc bilirəm ki, hər dəfə istəyərdim ki, öz şirkətiniz haqqında bir qısaca da olsa məlumat alaq, bizə qoşulan yeni tamaşaçılarımıza məlumat da olsunlar. Çox sağ ol, Kamran xan. Əvvəla onu qeyd edim ki, bilirsiniz ki, Azərbaycanda bizim Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticəsinin bir hissəsi artıq yekunlaşdı. Mən burdan həm yaxşı nəticə əldə etmiş, həm zəif nəticə əldə etmiş abituriyentlərə uğurlar arzu edirəm. Zəif nəticə əldə etmiş abituriyentlər heç də məyus olmasınlar, üzülməsinlər. Çünki biz onlara Türkiyənin, Gürcüstanın, Ukraynanın, Polşanın dövlət universitetlərinin qapılarını açdıq. Və Globus xarici təhsil mərkəzi olaraq 2016-cı ildən fəaliyyət göstərmək, artıq 7 ildir ki fəaliyyət göstəririk. Aha. Bəs bax, deyirsiniz ki, artıq imtahanlar verildi, düzdürmü? Bax, bu imtahanlardan indi az bal yığan uşaqlar sizə nə vaxt müraciət etməlidir ki, yoxsa burada da hansısa bir müəyyən bir vaxt var ki, ondan sonra mümkün olmayacaq? Yəni, bilirik ki, artıq imtahan verilib, elə müəyyən bir vaxt da lazım keçsin ki, onların cavabları bilinsin. Yəni, bu da müəyyən bir vaxtdır ki, onu gözləməlidirlər. Bilirsiniz ki, Kamal xanım, Türkiyədə 100-dən çox universitet var və bunların hamısının müraciət vaxtları fərqlidir. Aprel ayından bəzi universitetlər artıq qeydiyyatlarını başlayır və noyabr ayına qədər, oktyabr-noyabr ayına qədər davam edirlər. Və hal-hazırda bilir ki, abituriyentlərin bir çoxunu artıq attestatını almışdır. Və attestatını almamış abituriyentlər oxuduğu məktəbdən məzun olacağına dair arayışla müraciət edə bilərlər, qeydiyyatdan keçə bilərlər. Lap yaxşı, təşəkkür edirəm. Mən isə bu arada ilə tamaşaçılarımıza əlaqə nömrəsini qeyd eləmək istəyərdim. 050-201-75-60-dır ki, siz elə indi də ziyan vura bilərsiniz. Necə deyilər, bugünün işini sabaha saxlamayın və öz övladlarının, yəni arzularını həyata keçirin. Əlbəttə ki, söhbətimiz davam edəcək. Hazırda bizim qısa bir fasiləmiz var. Bu da ki, reklamlardır və biz bunu indi sevərək də bu reklamları izləyirik. Sonra isə davam edəcək. Xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticarət Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin həzzini yaşa. Sizə Globus xaricdə təhsil şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Globus xaricdə təhsil mərkəzində var. Globus xaricdə təhsil mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtahanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər.
Globus xaricdə təhsil mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa, tələbə qəbul olunduğu zaman gedəcəyi ölkədə də elə Globus xarici təhsil şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Globus xaricdə təhsil şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Globus xaricdə təhsil mərkəzi sizin yolunuzu gözləyir. Azərbaycanın Cənub Mirvarisi Masallıda isti su sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq, təbii və müalicəvi isti su qaynaqları canınızı məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83.
Ay sağ olun. Teşekkür ederim. Böyle bir ritmik mahnıyla gelişimizi devam edelim. Çok güzel bir ifaydı. Bu mahnını okuyorum, depresiye düşürüm. He. Demek depresiye düşürüm. Ama bizim əksinə əhvalımız daha da güzel oldu. Bəli, bəli, bəli. Sizi depresiye salan nədir Kemalə xanım? Nə bilirəm. Hansı məqamlar var ki burada nostalji. Yaman? Nostalji hisslər haradasa. Nə bilim, Azad müəllim də bilir bu mahnı, bəli, nə bəli. Mahnıdır. Bir çox sənətkarlarımız ifa ediblər bu mahnını. Əhsən, çox gözəl. Sizin ifanızda da gözəl oldu. Sağ olun, Allah can sağlığı versin. Çox sağ olun, Kemalə xanım. Ümumiyyətlə, sizin bəs repertuarınızda daha çox vaxt belə ritmik mahnılardır, yoxsa lirikaya daha çox üstünü verirsiniz? Həzin musiqilərdə olur, həzin melodik, oynaq, yəni belə ritmik mahnılarda olur. Fərq etməz, bəstəkar, xalq, klassika. Her janrda musiqiləri ifa edirəm. Eyni ilə də biz bilirsiniz, muğamlarımız, təsniflər lazım gələndə romansda ifa edirik. Her janrda ifa etmənizə şübhəm belə yoxdur. Amma sadəcə olub bilməsin, ürəyiniz olan hansıdır? Əslində, mənim səsim, səsimin avazı bilirsiniz ki, milli ruhdadır. Gənc ikən, mən tələbəli illərimdə, mən heç düşünməzdim ki, mən ixtisasım xalq mahnıları muğam şöbəsini bitirmişəm. Sırf elə xalq mahnıları da üslubu da, yəni onu oxuyurdum. Aslında xalq mahnıları oxuyurdum ən əsas. Sonra səsim də o qədər zərif idi, nazı idi. Səs yaşada olduqca dəyişir. Səs həqiqətən də səsin tembri, avazı dəyişir. İnsan yaşada olduqca, yaş üstünə yaş gəldikcə avaz dəyişir. İndi o səsimdən əsər aləmət qalmayıb. Amma sırf muğam, yəni milli ruhdadır mənim səsim. Öz, yəqin bunu qulaq asanlar da hiss edir. Amma buna rəğmən siz bilirsiniz ki, mən eyni ilə də rus mahnılarını oxuyuram. Bilirəm ki, siz ora gəlib çıxmaq istəyirsiniz. Hə, rus mahnılarını tam aksentlə rahat, sərbəst oxuyuram. Yəni, belə problem yoxdur. Yəni, qətiyyən rahat oxuyuram. Hər tərəfli janr olsa da, yəni, janrda. Hamısını rahatçının Kemalə xanım, mənim gözəl adaşım. Evet. İfaçının üstün tərəfi odur ki, ondadır ki, hər janrı bilsin, hər janrı oxusun. Yəni, hər janrı oxumaq nə gözəldir. Amma hal-hazırdır ki, vəziyyətdə 90% hər janrı oxumur ifaçılar, mən bildiyim. Bilirəm də, görürəm, ətrafımda sənət dostlarımdan da var. Yəni, həm şərq uslublu, həm bəstəkar klasika, türk, rus, fərq etməz. Rahat bilməlidir. 90% bizim ifaçılarımız var, bilmirəm, indi Azad müəllim də mənlə razılaşır. Romans bəli, bəli. Bilmirlər. Sevgili Canan, sənsiz bunları hamısının yani. Öyrənməsi lazım. Məktəb görür də, ona görə. Təhsilləri yoxdur ona görə. Bəli, musiqi təhsili, musiqi savadı vacibdir, çox vacibdir. Bax, Azad bəy, biraz öncə də qeyd elədiniz ki, elə mən məmnunam ki, biraz kənara çəkildim vaxtında. Amma siz kənara çəkilməyin, yəni bir çox sizi sevənlərin gözünü yəni yolda qoydu, sizi axtarırdılar. Yəni bu haqsızlıq deyildimi özünüzə və onlara qarşı? Bayağı, Röya xanım çox gözəl dedi. Allah Taala sənəti, istedadı sənə verəndə o tək sənin özünündür. Gərək xalqa çatdırasan. Bəli. Doğrudur. Belə bilirsən, bayaq Kemalə xanım da dedi, sənətin birinci sənət gəncliyi sevir. Bu sənət. Amma belə də indi gedirik də indi məclislərdə olursan, televiziyalara baxırıq, görürük də hansı mahnılar oxunur da. Ona görə biraz... Demiyik ki, bu zəmanədir, hə? Yox, zəmanə, zəmanədir. Zəmanədir. Biraz zövqlər çorlanıb. Mən bunu hər televiziyada da deyirəm. Zövqlər. Amma qaldı ki, qoy oxusunlar. Bizim vaxtımızda da olub. Yəni, elə bilirsiniz, o vaxt olmurdu belə mahnılar, belə mahnılar olurdu. Amma da bu qədər olmurdu. Bu qədər deyil. Bu qədər olmurdu. İndi tam fərqlidir. Amma tam fərqlidir. Bilirsən, zövqlər də, bilmirsən, sözlərə baxasan, musiqiyə baxasan, musiqi 3-4 notdan ibarətdir. Sözlər, eyni sözlər. Yəni, danışdırdınız dedim, amma mən heç vaxt danışmıram belə şeyləri. Belə də, yox, bilirsiniz nə mənada deyirəm, bəzən inciyirlər. Çoxsuna da dərs demişəm institutda. Mən İncəsənət Universitetində, o vaxt İncəsənət Universitetində idi. Dərs demişəm çoxsuna.
Ama aktör sənətindən, rejissoradan dərs demişəm, musiqidən deməmişəm. Ama o vaxt da gözəl oxuyanı, məsələn, Alim Qasımov, Məsum İbrahimov, Bürliyant xanım Dadaşovlar, necə gözəl oxuyurlar. Almaz Ələskərli, onlara dərs demişəm zamanında. Ama mən yenə də deyirəm, onlar bugün də görsünüz. Sevdirlər. Onun için televiziyalarımız biraz tez-tez o biraz yaşlanan sənətkarlar çağırmalıdır. İndi gəlin belə deyək də, televiziyalarımızın üstündə də hər şey bütün gün axmaq olmaz. Çünki biz öz yerimizdə deyək ki, biz dəvət edirik. Doğrudur, doğrudur. Amma o siz dediyiniz, indi sədaladığınız demək, şükür ki, Brilliant xanımda olub qonağımız. Bəli, çox gözəl. Yəni, bəzən insanlar var ki, deyir, yəni seçim edirlər ki, bu verilişə getsinlər ya getməsinlər. Yəni, özlərində öz belə deyək, statusunu qoruyurlar mı deyim, bilmirəm, özlərinin anlamında təbii ki. Yox, televiziyalar... Çünki yenə də deyirəm ki, bunu onları tanıdan da xalq olub, indi də istəyən, görmək istəyən xalqdır. Televiziya tanıdırıb. O vaxtı bizim vaxtımızda bir ana televiziyamız var idi, siz də oradaydınız da, mənim yadımdadır. Hə, onda seçim eləmək mümkün də öldü. Hamı can atırdı. İndi bütün televiziyalara gedir, özü də əlində pult. Hazırlıq istərdik ki, Röyə xanımdan gözəl bir rəqsi seyir. Öz qoluşunda ceyrani rəqsi. Ay, buyur. Xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticaret Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin, həzzini yaşa. Sizə Globus xaricdə təhsil şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Globus xaricdə təhsil mərkəzində var.
Globus Xaricdə Təhsil Mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtihanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər. Globus Xaricdə Təhsil Mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa, tələbə qəbul olunduğu zaman gedəcəyi ölkədə də elə Globus Xarici Təhsil Şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Globus Xaricdə Təhsil Şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Globus Xaricdə Təhsil Mərkəzi sizin yolunuzu gözləyir. Azərbaycanın Cənub Mirvarisi Masallıda İsti Su Sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınızı məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83. Bu boyda bir cahanı yaradıp yaradıp geri göğü hasimanı yaradıp yaradıp bu boyda bir cahanı yaradıp yaradıp geri göğü hasimanı yaradıp yaradıp insan onu o insanı yaradıp yaradıp bu hayatı elin bası mehebet mehebet hem var olan hem yok olan mehebet mehebet ah İnsan onu o insanı yaradı, yaradı bu hayatı elifbası ilahi mehebbet en ilk nəğmə en ilk yazıb ilahi mehebbet ah mehebbet Döner o, döner o Yaşın çektek birden Çakıp söner o, söner o
yeter ömürde bir ulduza döner o döner o. Cah şimşekdek birden çakıp söner o söner o. Gizli gelen eğer aşkar diner o diner o. Canda nefes damarda kal mehebet ilahi. Hem var olan hem yok olan mehebet, mehebet ah mehebet. Gizli gelir fakat aşar diner o, diner o. Damla nefes damar nakaz ilahi mehebet. Hem hakiket hem efsane mehebet, mehebet ah mehebet. O deryadı kükreyende daşanda daşanda. O göverdi üzüklerin kaşında kaşında. O deryadı kükreyende daşanda daşanda. O göverdi üzüklerin kaşında kaşında. O sevdadır hey dolanır başında başında. Hem ağıllı hem divane mehebet, mehebet. En ilk nağme en ilk yazı ilahi mehebet ah mehebet. O sevdadır hey dolanır başında başında. Hem ağıllı hem divane mehebet, mehebet. En ilk nağme en ilk yazı ilahi mehebet ah mehebet. En ilk nağme en ilk yazı ilahi mehebet ah mehebet. En ilk nağme en ilk yazı ilahi mehebet ilahi. Söhbətimizi Anar bəy sizinlə davam etmək istəyərdim. Baxın, bax, uşaqlar xaricdə oxumaq üçün universitetə daxil olmaq istəyir. Bunun üçün ilk növbədə hansı sənədlər tələb olunur? Bəli, Kamal xanım, hər ölkədə sənədlər müxtəlifdir. Məsələn, Türkiyədə lazım olan, Türkiyə universitetləri üçün lazım olan sənədlər atestatdır, transkriptdir, 9-10-11 sinfin yekun qiymət cədvəli, bəli. Şəkildir, 3-4-4 ədəd və şəxsiyyət vəsiqəsidir. Əgər tələbənin xarici pasportu varsa, xarici pasport, yoxsa qəbula qədər şəxsiyyət vəsiqəsini əvəz eləməlidir. Və bu sənədlərin tələbənin təhsil alacağı dildə tərcümə təsdiqi. Gürcüstanda isə sənədlər, lazım olan sənədlər atestatdır, doğum haqqında tələbənin şəhadətnaməsidir, yəni metrikası, tibbi arayışdır və şəkildir. Və Ukraynada da həmçinin bu sənədlər lazımdır. Lap yaxşı. Bəs bu imtihanlar var ki, deyirlər, məsələn, IELTS-dir, TOEFL-dir, YÖS-dir. Bax, bunlar da mütləqdir mi? Yoxsa onlar olmasa da
universitetə daxil olmaq mümkündür? Universitetlərin, Kamal xanım, hər birinin qəbul şərtləri müxtəlifdir. Elə universitet var ki, məsələn, imtahan nəticəsi ilə qəbul edir, elə universitet var ki, atestatla qəbul edir. Və o tam da olaraq şərt deyil ki, tələbənin əlində imtahan nəticəsi mütləq şəkildə olmalıdır. Və olmasa da qəbul olacaq. Və valideynlərdə bəzən də fikir yaranır ki, bəs mənim evladım məsələn imtahansız gedib necə olur ki, universitetdə təhsil alacaqdır və yaxud da şübhələr yaranır ki, bu universitetdir və yaxud da ki, texnikumdur. Biz müqayisə eləsək, imtahanla gedən tələbəni və imtahansız getmiş tələbəni də müqayisə eləsək, hər ikisi eyni təhsil haqqını ödəyirlər. Hər ikisi eyni dərs proqramı görürlər və diplomun təsdiqinə gəldikdə isə hər ikisi eyni qadada diplomu təsdiq edirlər. Ümumiyyətlə biz ki, Kamal xan, bizim ölkədə də yüzlərlə əcnəbi tələbələr oxuyur və biz necə gedib xaricdə atestatla təhsil aldığımız kimi və həmin ölkənin abituriyentləri də bizim ölkədə eyni qaydada gəlib təhsil aldılar və dilimizi bilməyə-bilməyə elə əcnəbi tələbələr var ki, bir il hazırlıq oxuyurlar və növbəti ilə dərslərinə davam edib təhsillərini sona yetirirlər. Hazırlıq da yəni, kursları var. Əcnəbi yəni, tələbələr üçün bizdə artıq bir il onlarda da hazırlıq keçirlər. Bir il artıq Azərbaycan dilini öyrənirlər və biz də necə ki, məsələn, xaricə getdikdə müəyyən bir öncədən imtahan nəticəsi, məsələn, Polşaya getdikdə ingilisinə imtahan verməlisiniz. Və bu imtahan nəticəsi olmadıqda bizim abituriyentlər də bir il hazırlıq oxumalı olur və sonra növbəti ildən bölmə başlayır. Və Türkiyə getdikdə isə həmsinin tömər imtahan deyilər Türklər və sadəcə biz Türk dili bizim dilimizə daha yaxın olduğu üçün bizim abituriyentlər əziyyət çəkmirlər. Yəni asan bir şəkildə imtahanı keçə bilər. Amma başqa ölkələrdə olduqda isə imtahan nəticəsini keçə bilmədikdə, yəni o qrammatik deyək də dil imtahanı bir il hazırlıq oxumalı olur. Və növbəti ildən bölmə başlayırlar. Təşəkkür edirəm bu qədər ətraflı məlumat verdiyiniz üçün. Mən isə bir daha Qlobus xaricdə təhsil mərkəzinin əlaqə nömrəsini sizə çatdırmaq istəyərdim. 050-201-75-62 elə indicə zəng vura bilərsiniz ki, sonra gec olmasın. Çünki bildiyimiz qədər sənədləri yığmaq da müəyyən bir vaxt tələb edir. Ona görə də hamısını vaxtında yığmaq üçün. Və istəyərdim ki, Kəmalə xanımdan növbəti bir ifa gəlsin. Kəmalə xanım, nə ifa edəcəksiniz? Kəmalə xanım, bir dənə yeni mahnım var, son zamanlarda daha çox sevilir. Gözəl bir bəstədir, həzin bir mahnıdır, sənsiz olmam. Onu ifa edəcəm sizlər üçün. Amma bütün sevənləri qovuşsunlar, arzulayıram. Amin, buyurun. Sensiz olmam, gülüm yanarım,
sensiz olmaz. Xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu il də xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticaret Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzzin, həzzini yaşa. Azərbaycanın cənub mirvarisi Masallıda isti su sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınıza məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83. Daşıyıram, sensiz daşıyıram. Mən bir təhər yaşıyıram, sensiz yaşıyıram. Tək cəsədlə niyararam, səndən niyararam. Ömür ötüb keçir, aram aram. Heç bilmirsən bəlkə, yox anlaram. Yalnız səni, səni soruşaram, səndən nigaranam. Ömür ödüb keçir, aram aram, heç bilmirsən bəlkə, yox anlaram. Yalnız səni, səni soruşaram, səndən nigaranam. Geçir, ara.
keçir aram aram heç bilmirsən bəlkə yoxalmaram yalnız səni səni soruşaram səndən nigaranam ömür ötüb keçir aram aram heç bilmirsən bəlkə yoxalmaram yalnız səni səni soruşaram bir repertuar seçmişsiniz bugün. Mənimli repertuarım ancaq bundan ibarətdir. Belə mahnılardır. Maşallah, nə gözəl. Mən ancaq bayaq deyirdiniz, Kəmalə xanıma deyirdiniz, lirik mahnılar. Mən yaşayıram belə mahnılarla. İndi bunun musiqisi çox hörmətli Kəmal müəllimin, sözləri də Baba Vəzirovundur. İnşallah bu yaxında bunu klip də çəkdirəcəm. Əgər ömür vəfa eləsə. Çox gözəl mahnılardır. Belə mahnıları oxumaq lazımdır da. Bayaq dediyim söz ki var idi, deyirdim bəzi mahnılar var. Mahnının sözlərinə bax. Baba müəllim nə gözəl yazır. Musiqinin gözəlliyinə bax. Yəni ikisi də bir-birini tamamlayır. Tərifləmək olmasın. Yəni mahnı belə olur da. İndi bizə də qalıb ki onu oxumaq. Kəmalə xanım kimi məsələn böyük gözəl bizim sənətkarlarımız var ki, o yerə yaxşı çatdırasan da. Çatdıra bilsən. Hə, o qalır tamaşaçıların zövqünə, tamaşaçıların sözünə ki, bu oxundu belə. Yəni, inşallah ki, bəyənərlər. Yaxşı, bax, indi Kəmalə xanım, belə bir fikir var da. Deyilir ki, həmişə istedadlı kömək ol, istedadsız onsuz da özünü yol tapacaq. Qaf pəncərədən girəcək. Hə, dəstək olmalısın. Bu söz nə qədər dərəcədə, nə dərəcədə düzgündür? Çünki nəyə görə bu sual verirəm? Bəzən mən düşünürəm ki, haradasa bununla razı deyiləm. Deyilər ki, onsuz da istedadlıdır. Yəni, geç tez üzə çıxacaq. Amma düşünürəm, haradasa burada da biraz şans olmalıdır da, yox? Bu sənətdə şans çox böyük rol oynayır, Kəmalə xanım. Çox böyük rol oynayır. Yəni ki, ən azından şanslı olmalısan. Hər bir sahədə düşünürəm şanslı olmalıdır. Lotariyonu tutuşmalıdır. Ələ xüsusda bizim sənətimizdə. Şansın olmalıdır. Şansın olmalıdır, şansın gətirsin gərək. Bir də ki, yaxşı səs, bir atalar misal var, heç vaxt deyir, torpaq altında qalmır. Yəni, nə vaxtsa gücəlir. Doğrudur, doğrudur. İstedadlı ifaçılarımız çoxdur. Çoxdur. Yaxşı oxuyanlarımız var. İnanın ki, pərdə arxası o qədər gözəl, dəyərli səslər var ki, onlar bugün heç birisi yoxdurlar gündəmdə. Deyirsiniz, nə zamansa cücərdir. Amma Azad müəllim bəyaq dedi ki, zaman keçir, vaxt ötür. Bəli, bu sənətdə gəncliyi sevir. Gəncliyi, Röyə xanım məndən razılaşmadır, amma mən bir daha deyirəm. Bu sənət ancaq gəncliyi sevir. Niyə? Bax, bu günün özündə də, gəlin belə açıq danışaq da, əvvəllər, məsələn, mənim gəncliyimdə, vaxtında... Sizə indi də gəncdirsin. Yox, belə deyil. O vaxtı ana toya aparardı. Deyərdi ki, filan müğənni olmalıdır. İndi uşaqlar özləri seçir. İndi uşaqlar deyir ki, filan kəs olmalıdır. Biz də bəyəm. O deyil, mən toyumda məsələn filan kəsləri görmək. Mən çox razıyam. Onlar da başa düşmək istəyir. Hətta mən çox istəyirəm ki, onların toyu daha gözəl olmalıdır. Necə? Bir masa arxasında, bir 50 dənə, 60 dənə. Yoxsa ki, valla düz deyirəm, mən düz başa düşürəm. Onların toydu da, onların sevinci olmalıdır. Onların, yəni o gün onlarındır. Bir ağır uyaqam, yenə də tez-tez vurgulayıram ki, ki, bu səndik. Yaxı da mən sizə Azad bəyə tərifləyirəm, deyirəm ki, hürmətdə olmalısınız. Yaxşı mənə da deyirəm. Mən həlbət gəlirəm, görsünüz, çağıramda gəlirəm. Mən ömür boyu heç kim, heç bir televiziya deyə bilməz ki, Azad müəllimi çağırdıq, gəlmədi. Xeyr, elə şey yox. Amma mən gəlib qapı arxasında dayanan adam da öyle. Mənim obru sənətimdə var. Çağıranda, bax, gəlirsiniz. Deyir, çağırılan yerə get, çağırılmayan yeri dar eləmə. Dar etmə, bəli. Bax, mənə maraqlıdır ki, Anar bəy, sizi tapmaq üçün hara gəlsin? Gələk, gələk. Siz hara çağırırsınız?
Bizim bilirsiniz ki, Kəmalə xanım tək paytaxtımıza deyil, ofisimiz artıq bölgələrimizə də fəaliyyət göstərməkdədir. Və ofisimiz Qazax, Tovuz, Şəmkir, Masallı və baş ofisimiz Bakıdadır. Yəni bölgələrimizə müraciət edənlər əlaqə saxlayıb artıq yəni Bakı, yəni paytaxtımıza gəlməyə ehtiyac yoxdur. Və yaxın rayonlarda, yəni bölgələrimizdədirsə, ofisimizə yaxınlaşıb sənədlərini təqdim edib və artıq qəbul kağızlarını oradan götürə bilərlər. İstərdim ki, biraz da qiyabidən danışaq, qiyabi təhsil haqqı qısaca olsun, bu haqda da məlumat verərdiniz. Qiyabi təhsil xarici ölkədə, ümumiyyətcə, barmaqla sayılacaq dərəcədədir və bunların da içində bizim üçün ən uyğunu olan, belə deyək, ən populyar olan Atatürk Universitetidir. Nəyə görə populyar olan deyirəm? Çünki hal-hazırda 4000-dən çox Azərbaycanlı tələbəmiz təhsil alır orada və Atatürk Universiteti ölkə üzrə reytingi 23-cü yerdədir və dünya üzrə isə 1269-cu yerdədir. Universitetin 50 ildən çox fəaliyyəti var. Və bizdə qəbul prosesi belədir ki, biz tələbənin qəbulunu alırıq və qəbulu aldıqdan sonra tələbənin özünün şəxsi kabineti olur və dərs proqramı olur. Artıq müəyyən bir vaxt ehtiyac yoxdur ki, bunlar dərslərə hazırlaşar. Ən çox da Atatürk Universitetində atalar, analar, valideynlər, yəni belə isə müəyyən məsələlərdə işləyən valideynlər olduğu üçün, yəni sadəcə diplom üçün yəni təhsil alırlar və onlar isə artıq hər yerdə, yəni mətbəxtə, yəni xanımlar və işdə, yolda, hər yerdə hazırlaşa bilərlər. Və 2010-cu ilə qədər Atatürk Universitetində təhsil alan tələbəmiz özləri semestr imtahanına Türkiyəyə getməlidirlər və 2010-cu ildən sonra artıq onların bizim ölkədə bir əlaqəsi oldu və artıq onlar gəlib bizim ölkədə imtahan götürürlər və artıq Türkiyəyə getməyə də ehtiyac yoxdur. Tələbələrimiz artıq imtahan da burada iştirak edirlər, yəni burada hazırlaşırlar. Lap yaxşı, təşəkkür edirəm. Söhbətimiz davam edəcək, amma hazırda Kəmalə xanımla növbəti bir ifa istəyərdik. Sən bir həkim, mən bir xəstə, yoxdur çarə heç bir kəsə. Sən bir həkim, mən bir xəstə, yoxdur çarə heç bir kəsə. Thank you.
sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticaret Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzzin, həzzini yaşa. Azərbaycanın Cənub Mirvarisi Masallıda İsti Su Sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınızı məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tam arzu qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83. Açar dünya güler, aleme nur tökler, sen yadıma düşende. Gül açar dünya güler, aleme nur tökler, sen yadıma düşende. Gece olsa, gece olsa, çıkar çıkar, karanlıklar çekiler. Karanlıklar çekiler gece olsa, gece olsa çıkar açlar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar gündüz olar gündüz olar, şefel giyer dünya. Bir dünya var uluşar, dünya uluşar, sevinç dolu yüz dünya. Gün olar gündüz olar gündüz olar, şefel giyer. Şaşının sənə yeter, şaş səsin sənə çar, sən yadına düşəm. Şaşının sənə yeter, şaş səsin sənə çatar, sən yadıma düşəm. Mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata. Hayata gün olar gündüz olar gündüz olar, şefek giyer dünya. Bir dünya mı doluşar, dünya mı doluşar, sevinç dolu yüz dünya. Gün olar gündüz olar gündüz olar, şefek giyer dünya. Bir dünya mı doluşar, dünya mı doluşar, sevinç dolu yüz dünya. Mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata. Mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata. Gün olar, gündüz olar, gündüz olar, şəfəqliyə dünya, bir dünya.
ama kuşar sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar, şefek yer dünya. Bir dünya mı kuşar, dünya mı kuşar sevinç dolu yüz dünya. Kulaklarınız, gözleriniz, güzelliği gözlük. Elza İbrahimova. Elza İbrahimova. Mənim institutda kampaniyatrım olub. Mən həməşə müəllimlərimin adını çəkirəm. Bunu da deməsəm olar, olmaz daha doğrusu. Mənim vokal müəllimim institutda Asiya Xotin olub, Yahudi qadın. Kampaniyatrım da hamımızın sevimlisi Elza xanım İbrahimova. Gözəl mahnıdır. Bu mahnıları onun evində mən həmişə məşq eləmişəm. Bütün mahnılarını oxuyurdum. Amma ondan sonra elə oldu ki, işimi dəyişdim. Bu mahnıları bəzilərini oxumadım. Amma bəziləri də var, oxuyacaq. Bax, hanı o mahnılar, həmişə deyirəm. Mən yenə deyirəm, indiki mahnıları da bəyənirəm. Bir neçəsini çıxmaq şərti ilə, yenə deyirəm, bu zamanı... Mahnının gözəlliyinə bax. Məsələn, bir az öncə elə Kəmali xanımın necə gözəl ifasıydı. Hanı onu bura orada oynatmış. Belə gözəl mahnılar əlbət ki, lazımdır. Bunu mütləq qeyd edeyim. Lahiyə rəhbərimiz Zərifə xanım idi, redaktorumuz Zenfira xanım idi, montajörümüz Tural idi və hətta deyim ki, operatorumuz əlində olsaydı, onlar da oynayardı, amma bizi çəkmə məcburiyyətində idi. Çox gözəl idi. Doğrudan da hamını yerindən oynatdı. Gözəl gününüz olsun. Mən çox şad oldum ki, mahnım həqiqətən də kütlə tərəfindən sevilir. Eynilə də burada sizin kollektiviniz də bəyəndi, qol qaldırıb rəqs etdilər. Əslində, ifaçının həqiqətən də qürur yeridir ki, onun musiqisi sevilsin. Və də bir də ifaçının ən tamaşaçı tərəfindən alqışlar qazanması onun ən böyük həyatda uğurlarından biridir. Həm alqışlar, həm onun ifasının sevilməsi. Düzdür, mən, Kəmal xanım, siz özünüz də biz qiyabı, indi bu efirdir təbii ki, efirdən kənar şəxsi həyatda biz, mən sizi bacı kimi çox istəyirəm, çox böyük hürmətim var. Rəsmən, həqiqətən də, bilirəm ki, işinizin peşəkarısınız, çox savadlı, istedadlı tiləparıcısınız. Mən istəyərdim ki, inşallah, layihə rəhbərlərinizlə bərabər yeni bir verilişin açılışına, verilişə, necə deyərlər, layihəyə bir imza atasınız. Bütün sənət dostlarınızı, sənət adamlarını yığasız başınıza. Bəli, bəli. Özəl bir ideyədir. Mən sizi digər qonşu kanallarımızda da görmək istəyirəm. Digər istəyirəm yeni verilişləriniz olsun. İnanın ki, o qədər vaxtıykən mən sizin verilişinə qonaq olmuşam. Ona görə peşəkarlığınıza bələrəm. Və bilirəm ki, siz bu günlərin bir aparıcı kimi nəyə qadirsiniz? Bir də bilirsiniz ki, sözümü nəyə gətirdim. Mən biraz qapalı, hərdən mənə deyilər, çox bədbinsən. Deyirəm, vallaha, yox, təbiətim mən belədir də, necə varam? Belə daha yaxşı. Dəyişməzəm. Belə daha yaxşı. Ancaq sənətimizə gəldikdə, mahnı janrına gəldikdə, mən məcburam kütlə üçün belə bir musiqilərə də müraciət etməyə. Çünki həqiqətən də bu günlərim onlar daha çox sevilir. Əslində kütlə deyil, doğru buyurur, çox üzr istəyirəm. Bax, inanın mənə, çox gözəl mahnıdır. Bu, insanlar oynamalıdır. Yəni, belə deyirsiniz, kütlə yox. Xalq, xalq belə mahnıları sevir. Yenə də deyirəm, əvvəllər də var idi belə mahnılar. İndi bir az, bunu görsən, həkimlə danışın. Xəstəyə əlac eləmək istəyir. Yəni, bu nə gözəl. Belə mahnılar lazımdır da. Hərdən, Azad müəllim, mən bəstəkarını, müəllifə Allah can sağlığı versin. Təbii ki, o da bizim... Peşəkar qardaşımız Ruslan, mən onun da xətirini çox istəyirəm. Mən fikirləşdim, bəlkə sözləri dəyişək, biraz uyğun gəlmir. Hərdən belə bir xəyalından keçdi, ancaq qaldı. Elə-belə də biz bunu yazdıq. Bu yazdıq, bəli, həkimlərimiz gecə-gündüz əziyyət çəkirlər bizim üçün, uşaqlar üçün. Elə deyilmə, onlar üçün də mahnı oxumaq lazımdır. Yazdırdım, öz, necə deyirlər, repertuarıma qatdım. O da bir rəngarəhlik gətirdi. Çox gözəl alınıb, doğrudan da uğurlu olsun, xeyirli olsun. Anar bəy, baxın, mən düşünürüm ki, bütün valideynləri indi maraqlandıran bir sualdır ki, bu, məsələn, bax, xaricə daxil olduğu xaricdəki universitetə və bu uşaq getməlidir. Və bir tələbənin orada xaricdə yaşaması üçün nə qədər pul lazımdır? Bəli, Kəmal xanım, biz öncədən valideynlərlə ilk başdan
Və hətta müqavilədən əvvəldə iç bu danışıqları aparırıq. Çünki bilirsiniz ki, Türkiyədəki universitet... Hər ölkənin bəllidir. Bəli, bəli. Və illik təhsil haqqı, məsələn, Türkiyədə hətta 300 manatdan başlayır, 1000 manata qədər və yataqxana qiymətləri də 250 manatdan başlayır, 350 manata. Hətta elə şeylər var ki, 200 manata da yataqxana var. Və biz ilk başdan bunu valideynlərlə danışırıq ki, məsələn, sizin büdcənizə hansı uyğundur? Məsələn, bu universitetdə illik təhsil haqqı bu qədərdir, yataqxana şərtləri bu qədərdir. Və bunları artıq biz danışdıqdan sonra artıq ikinci seçimdə ixtisas seçimi edirik və üçüncü seçimdə isə bizim valideynlərlə bir müqaviləmiz olur. Müqavilə daxildir xidmətə qədərki proses, xidmət prosesi və xidmətdən sonraki proses. Və xidmətdən sonraki proseslər isə əlbəttə ki, daxildir ki, tələbənin artıq buradan getməsi və həmin yataqxanalara yerləşdirilməsi. Və yataqxanaların da Kamal xanım, əsas özəl xüsusiyyətlərindən biri də ondan ibarətdir ki, yataqxanaların giriş-çıxış saatı sabit olur. Məsələn, saat 11-dən sonra artıq tələbə əgər yataqxanaya gec gələrsə, biz ora valideynlərin WhatsApp və ya da e-mail nömrəsini qoyuruq və onlar valideynlərlə əlaqə saxlanır, bəli, sonra yataqxanaya alınır. Və səhər çıxış saatı da saat 9-da olur. Və tələbənin yataqxanaya biz yerləşdirdikdən sonra tələbənin gündə 3 dəfə yeməkdir, qidalanmasıdır, hətta paltarlarının yürülməsidir. Hər bir şey artıq tələbə lazım olan internetinə qədər yataqxanada o məbləğin içinə daxildir. Və tələbə artıq günorta saatlarında universitetdə olarsa, o zaman universitet, hər bir universitetin özündə kantini olur, yəni yeməkxanası olur. Günorta saat 12-2 arası, axşam saat 5-7 arası universitetdə də yemək verir. Və tələbə istəsə həm universitetdə yemək yiyə bilər, həm yataqxanada yemək yiyə bilər. Yəni artıq universitetdə dərsdə olan tələbələr universitetdə yemək yiyə bilər, yataqxanada olmasa yataqxanada. Yəni valideynlər rahat ola bilərlər ki, həm yeməkləri var uşaqların orada, həm qalmağa orada nəzarət var. Əsas odur ki, bilirsiniz ki, çox valideynlər özümüz də tələbə olmuşuq. Yəni Türkiyədə yemək barəsində çox da elə bir çətinliyimiz olmuşdur. Yəni elə olub ki, indi tələbə vaxtıdır. Həm olub ki, gedib universitetdə yemişik, həm gəlib yataqxanada yemişik. Yəni çox elə bir çətinlik çəkməmişik. Tamamilə razıyam. Təşəkkür edirəm məlumat verdiyiniz üçün və hər birinizə təşəkkür edirəm. Doğrudan da xoş oldu mənə sizi görmək, neçə ildən sonra görüşdük. Və yenə də gəlin, bax, elə fürsətdən istifadə edib deyirəm ki, nə vaxt istəsəz, yəni ürəyiniz istəsə, buyurun, gəlin. Doğrudan bizə xoşdur sizi görmək, sizinlə səmimi söhbət etmək. Hər birinizə bir daha təşəkkür edirəm Azad mənim və sizi yenidən gözləyirik və yeni bir mahnılarla. İnşallah. Və Röyə xanım demişkən, biz bunu gözləyirik ki, oradan da siz qaydasınız bu sənətdə və elə aktivlik göstərirsiniz. Yəni qaydası zaten bu sənətdə. İstəsəz, tez-tez gələcək. Əlbəttə istəyirik ki, biz sizi bax burada görmək istədiyi dəvət etdik. Təşəkkür edirəm. Çox sağ olun. Və verilişimizin sonuna gəlib çatdıq. Əziz dəyərli tamaşaçılarımız, sizinlə sağollaşıram. Yenidən görüşmək ümidilə və verilişimizin sonunda gözəl bir yenidən rəqs gələcək Röyə rəqs ansamblından. Odur ki, Röyə xanım, buyur get uşaqları çağır. Thank you.
Bobilon Ginkgo biloba adlı unikal bitkinin yarpaqlarından alınmış preparatdır. Qan dövranını, xüsusən beyin qan dövranını yaxşılaşdırır. Nəticədə yaddaşı, diqqəti, zehni yorğunluğu, təfəkkürü gücləndirir. Qanı durulaşdıraraq, xolesterini azaldaraq miokard infarktı, baş beyin insultunun qarşısını alır. Depressiyanın ilk əlamətlərini də aradan qaldırır. Damar mənşəli baş ağrılarını, qulaqlarda küyü, baş ərlənməni də aradan qaldırır. Yaşla əlaqədar yaranmış görmə zəifliyini də qarşısını alır. Bir qutuda 30 kapsul mövcuddur. Gündə 2 dəfə bir kapsul yemək zamanı və ya yeməkdən dərhal sonra daxilə qəbul edilir.